Ermənistan silahlı qüvvələri Ermənistan ərazisindən Azərbaycanın ikinci şəhəri olan Gəncəyə raket zərbəsi endirib. Raket mərmisi 2 mərtəbəli 3 yaşayış binasının yaxınlığına düşüb. Onlardan ikisi qismən, biri isə tam dağılıb, mülki infrastruktura zərər dəyib. Eləcə də vətəndaşlara, məxsus avtomobillərə ciddi zərər dəyib, onlar yararsız hala düşüb. Bura 44 günlük vətən müharibəsi zamanı Ermənistanın açdığı raket zərbələri nəticəsində viran qoyulan Gəncədir. Daha doğrusu, dağıdılmış ərazilərin yalnız bir hissəsi. Həmin hadisələr zamanı yüzlərlə evə ziyan dəyib. Evi dağılan şəhər sakinlərindən biri də Günel Cəfərov olub. Onun yaşadığı 4 otaqlı ev tamamilə dağıdılıb və buna görə dövlət tərəfindən ona yeni mənzil verilib. Bizi qane eləyir, çox sağ olsun, Allah razı olsun. 4 otaqlı bizə ev verilibdir, çox sevinirik. Əvvəlki evimizə baxanda bu evlər də yaxşıdır, müasir remontdur, yəni müasir bir evdir. Mənzillər tam və ən müasir üslubda təmir edilib, mətbəx mebelləri ilə təchiz olunub, evin mərkəzi istilik sistemi var, bir sözlə yeni mənzillərdə bütün imkanlar yaradılıb. Bizim evimiz dağıldı. Mən elə bilirdim ki, biz ta evlərimiz olmayacaq. Amma prezidentimiz bizə əvvəlki evimizdən də daha gözəl ev verdi. Mən xəyalımdakı evə çox bənziyir, çox sevinirəm. Qeyd edək ki, yeni mənzillə yanaşı Günel Cəfərovaya yararsız hala düşən məişət əşyalarına görə də dövlət tərəfindən vəsait ayrılıb və artıq nəzərdə tutulan məbləğ onun bank hesabına köçürülüb. Xatırladaq ki, vətən müharibəsi zamanı vətəndaşlara dəyən ziyanın hesablanması ilə bağlı Prezident İlham Əliyevin sərəncamı ilə komissiya yaradılıb və komissiya işini davam etdirir.